Akademik Zərif Əliyevanın anadan olmasının 90 illik yubileyi ilə bağlı müxtəlif tədbirlər keçirilir. Elə bu fəaliyyətlər çərçivəsində akademikin adını daşıyan Milli Oftalmologiya Mərkəzinin həkimləri Bakı və Gəncə şəhərlərindən sonra Bərdə rayonuna gəliblər. Mərkəzin tibb mütəxəssisləri burada göz xəstəliyindən əziyyət çəkənlərin pulsuz müayinəsini aparıblar. Aksiya 2 gün davam edəcək. Görkəmli akademik, oftalmoloq alim Zərfi Əliyevanın anadan olmasının 90 illik yubileyi ilə əlaqədar keçirilən silsilə tədbirlər çərçivəsində Milli Oftalmologiya Mərkəzinin həkimləri Bərdə rayonunda olublar. İki gün davam edəcək aksiya zamanı Mərkəzi Həkim Briqadası rayonda göz xəstəliyindən əziyyət çəkən sakinlərin pulsuz müayinə və müalicəsini həyata keçirir. Tədbir çərçivəsində ilk gün üçün ümumilikdə 500-dən çox rayon sakininin müayinəsi həyata keçirilib. Aprelin 23-də isə 30 nəfər rayon sakini mərkəzin səyyar klinikasında mirvari suyu göz xəstəliyinə qarşı cərrahi əməliyyat olunacaq. Milli Oftalmologiya Mərkəzinin baş həkimi bildirib ki, burada xəstəliyinin müalicəsi mümkün olmayan xəstələr təyinatı üzrə Bakı şəhərinə göndəriləcək. Bu humanitar aksiyaya görkəmli alim Akademik Zərif Əliyevə 90 ilinə həsr olunur. Bu humanitar aksiyada biz planlaşdırmışdıq Bərdə rayonunda 500 nəfərə müayinə keçirdik. Müayinə keçəndən sonra onlara hamısına məsləhət və müalicə təklif olunacaq. Kimə ki bu şəraitdə öz köməyimizi göstərə bilməsək, onlara hamısına problemi veriləcək, göndəriş veriləcək və onlar gələcəklər Bakı şəhərinə. Qeyd edək ki, Milli Oftalmologiya Mərkəzi növbəti aksiyasını Sumqayıt şəhərində keçirəcək. Daşqın Güneyli, Ziya İsmailoğlu, Elmir Həsənov, LTV, Bərdə.